Hər vaxtınız xeyirli olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi təqsirləndirilən Ermənistan vətəndaşı Ruben Vardanyanın barəsində açılmış cinayət işi üzrə məhkəmə prosesi Bakı məhkəmə kompleksində hərbi məhkəmənin hakimlərindən ibarət heyətdə davam edir. Məhkəmənin növbəti baxış iclası keçirilir. Açıq keçən məhkəmə prosesində zərərçəkənlər ifadə verirlər. Qeyd edək ki, Ruben Vardanyan özü məhkəmədə sərbəst ifadə verməkdən imtina edib. Amma zərərçəkənlər danışırlar, ifadə verirlər. Ermənistan Azərbaycana qarşı apardığı bu təcavüzkar müharibə nəticəsində onlara dəyən maddi, mənəvi zərərdən danışırlar. Hansı şəraitdə yaralandıqlarından, əzizlərini necə itirdiklərindən danışırlar. Məhkəmə prosesində subutlar, sənədlər təqdim olunur, fotomateriallar, videomateriallar tədqiq edilir. Qeyd edək ki, bu cinayət işi üzrə çoxsaylı subutlar, sənədlər, faktlar toplanıb. Onlar da məhkəmə prosesində araşdırılır. Zərərçəkənlərin bir hissəsi Ermənistanın Azərbaycana qarşı apardığı təcavüzkar müharibə nəticəsində mina terrorundan əziyyət çəkənlərdir. Məhkəmədə onlar ifadə verirlər və bildirirlər ki, onlar Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin müxtəlif bölgələrində, müxtəlif rayonlarda, müxtəlif vaxtlarda minadan əziyyət çəkiblər. Mina partlayışı nəticəsində müxtəlif bədən xəsarətləri alıblar. Qeyd edək ki, həmin minaların da böyük əksəriyyəti Azərbaycanın 44 günlük vətən müharibəsindən sonra hələ o zaman işğal altında olan ərazilərimiz vardı ki, həmin yolla, Laçın yolu ilə gətirilmişdi Azərbaycan ərazilərinə və torpaqlarımıza bastırılmışdı. Məhkəmə prosesində ifadə verənlər arasında ANAMA-nın da əməkdaşları var. Onlar ifadələrində bildirirlər ki, aşkarlanan minaların böyük əksəriyyəti son illər bastırılmış minalardır. Həmin minalar eyni zamanda böyük əksəriyyəti də Ermənistan istehsalıdır. Eyni zamanda məhkəmədə ifadə verənlər arasında, zərər çəkmişlər arasında Ermənistan Azərbaycana qarşı apardığı bu təcavüzkar müharibə nəticəsində Ermənistan ordusunun qalıqları və həmin vaxtda da Azərbaycanın ərazilərində qalmış o müxtəlif o silahlı birləşmələr var idi ki, qanunsuz silahlı birləşmələr. Onlar 44 günlük vətən müharibəsindən sonra da Azərbaycana qarşı müxtəlif təxribatlar törədirdilər və həmin vaxtda yaralanan zərər çəkənlərdir. Məhkəmə prosesi açıq keçirilir. Ruben Vardanyan özünün istədiyi vəkili ilə təmin olunub və qeyd edək ki, ona həm də rus və erməni dilində tərcüməçi də ayrılıb. Bugünkü iclasla bağlı bizim xəbərlərin növbəti buraxılışında xüsusi reportajımız da olacaq deyərək sözü yenidən mərkəzə, studiya ötürürük.